Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Arayik it qurusu bir oğlan idi. Nə oxumağı vardı, nə də xarici görünüşü. Cılız, əfəl idi. Məktəb vaxtı onu möhkəm çırpmışam. Amma illər sonra o mənimlə maraqlanmağa başladı. Ailə qurub qurmadığımı bilmək istəyirdi. Bugün Bir Bax kanalında özünü qondarma rejimin rəhbəri kimi təqdim edən Arayik Arutyunyanın sinif yoldaşı olan azərbaycanlı bir xanımın dedikləri sizi təəccübləndirəcək. Diqqətiniz bizdə olsun. Azərbaycanlı xanım Arayikla olan xatirələrini bölüşərkən adının və fotosunun yayımlanmasını istəməyib. O müsahibəsində bildirib. Arayik Arutyunyanla sinif yoldaşı olmuşam. Biz Xankəndində fəaliyyət göstərən 10 nömrəli rus məktəbində Arayiklə bir neçə sinifi birlikdə oxumuşuq. Atam institutda müəllim işlədiyi üçün bir müddət Xankəndində yaşamışıq. Söhbət 1983-84-cü illərdən gedir. Gördüyünüz bu foto həmin illərə aiddir. Birinci fotoda Arayikin başının üstündə işarə qoymuşam. İkincidə isə onu tanıya bilmirəm. Həm şəkil biraz qaranlıqdır, həm də uzun illər keçib, amma mütləq oradadır. Arayik boz bir uşaq idi. Xüsusi seçilən heç nəyi yox idi. Nə oxumağı vardı, nə də xarici görünüşü. Ermənilər elə o vaxtdan şovinist idilər. Bu xasiyyətləri onların uşaqlarına da keçmişdi. Eləcə də Arayikə. Hətta bunun üstündə Arayiki bir neçə dəfə möhkəm çırpmışam. Mənə bütün günü tork-tork deyirdi, həm də aşağılayaraq, incidərək söylüyürdü. İt qurusu bir oğlan idi, cılız, əfəl. Bir gün kitabla bunun üstünə düşdüm. Harasına gəldi, vurdum. Bir də baxdım ki, ağzının, burnunun qanı bir yerə qarışıb. Ağladı və evə qaçdı. Anası onu götürüb müəllimlər otağına gəldi. Elə bu vaxt mənim atam da gəldi. Arayikin anası məni məktəbdən qovdurmağa çalışırdı. Dedilər ki, Arayiki niyə vurmusan? Dedim ki, mənə tork dedi. Arayikdən doğru olub olmadığını soruşdular. Dedi ki, hə, demişəm. Tapşırdılar ki, bir də elə demə. Amma bundan sonra da dinç durmurdum. Sinifdə iki azərbaycanlı idik, qalanı isə erməni. Görünür bizə olan kin küdurətlərini uşaq hissiyatımla hiss etmişəm. Ona görə də gündə biri ilə dalaşırdım. Atam vəziyyətin belə olduğunu görüb, məni 4 nömrəli Azərbaycan məktəbinə dəyişdi. Amma Arayiklə əlaqəm kəsilmədi. Sizə bir sir açmaq istəyirəm. Mən sosial şəbəkələrdə lap erkən dövrlərdən aktiv olmuşam. Hələ söhbət Adna Klasnikin populyar olduğu vaxtlardan gedir. Orada maraq üçün məktəbimizi və sinif yoldaşlarımızı axtarışa verdim. Hamısı orada idi. Mən onları izlədiyimi bildirmirdim. Onlar orta məktəb illərindən yazır, məni də xatırlayırdılar. Pis heç nə yazmırdılar. Bir gün mənim də olduğum fotonu paylaşdılar. Onda elə bildilər ki, onları izləyirəm. Səhər oyanan kimi gördüm ki, hamısı mənə dostluq atıb. Yaxın bir adamımla məsləhətləşdim. Dedi, problem deyil. Dostluqlarını qəbul elə, amma ünsiyyətə girmə. Heç bir reaksiya da vermə. Sadəcə izlə və gör. Biri Fransada, biri Kanadada, biri Rusiyada mənə sevgi dolu sözlər yazır, olduqları yerə qonaq dəvət edirdilər. Bəziləri Ermənistana getmiş, bəziləri Xankəndində qalmışdı. Elə Arayik də orada idi. Hətta mənimlə maraqlanırdı. Ailə qurub qurmadığımı, harada yaşadığımı, nə iş gördüyümü soruşurdu. Ona cavab vermədim. Sonra mənə yazdı ki, hər şey bizim üçün yaxşı olacaq. Sizin üçün bilmirəm. Elə buna görə də onların hamısını qara siyahıya atdım. Yəqin ki, orada qondarma rəhbər olacağını nəzərdə tuturmuş. Onda hələ rəhbər deyildi. Qələbədən sonra isə ona bir sözüm var. Nə oldu, Arayik? Mənim sənə elə uşaq vaxtı etdiklərimi indi ordumu sizin cinayətkarlərə qarşı elədi. Gördünmü? Elə sizin qanınız tökülməyincə ağlınız başınıza gəlmir. Belə,
Bugün Bir Bak kanalında sizə çox maraqlı bir müsahibəni təqdim etdik. Videomuzu bəyəndinizsə, aşağıda yerləşən bəyən düyməsinə basaraq kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.